Düz xətt üzərində biz o ədədləri qeyd etmək istəyirik ki, onların mütləq qiyməti C-nin ixtiyari müsbət qiymətindən az yaxud ona bərabər olsun. Bu bərabərsizlik mənfi C-dən böyük yaxud ona bərabər olan və eyni zamanda C-dən kiçik yaxud ona bərabər olan həqiqi ədədlərlə təyin olunur. Bu ədədlər çoxluğu mənfi C-dən müsbət C-yə kimi olan qapalı intervaldır. İndi isə biz mütləq qiyməti ixtiyari müsbət C ədədindən kiçik olan ədədləri qeyd edəcəyik. Bu bərabərsizlik mənfi C-dən böyük olan və eyni zamanda müsbət C-dən kiçik olan həqiqi ədədlərlə təyin olunur. Bu ədədlər çoxluğu mənfi C-dən C-yə kimi olan açıq intervaldır. İndi isə biz mütləq qiyməti istənilən C müsbət ədədindən böyük yaxud ona bərabər olan ədədləri qeyd edəcəyik. Bu bərabərsizlik mənfi C-dən kiçik, yaxud ona bərabər və yaxud C-dən böyük və yaxud ona bərabər olan həqiqi ədədlərlə təmin olunur. Bu ədədlərin çoxluğu bir-biri ilə birtərəfli qapalı olan iki intervalın cəmidir. İndi isə biz mütləq qiyməti ixtiyari müsbət C ədədindən böyük olan ədədləri qeyd edəcəyik. Bu bərabərsizlik mənfi C-dən kiçik, yaxud C-dən böyük olan həqiqi ədədlərlə təmin olunur. Bu ədədlərin çoxluğu iki açıq intervalın cəmidir.